Azərbaycan tərəfi öz tədbirini artıq görür, narahat olmuyor. Vaxt gələr, hamısı yerinə düşəcəkdir. Bu bayraqları yandıranlar hamısı asılacaq. Azərbaycan da olaraq bayrağını yandırsın, olsun hələlə baş başa. Xoşa gələn hal deyil. Çünki onlar bunu özlərinə sıxışdırırlar, amma ki, biz necə ki, bir müddət ondan qabağa o erməni bayrağının, Azərbaycan bayrağının təhqir olunmasında hansı ki bizim əskərimiz o cür hərəkət elədi, bəli, o cür hərəkət olunmalıdır. Mən reaksiyasız qalmamalıdır məncə. Məncə reaksiyasız qalmamalıdır. Dəmir yumruğumuzu görərlər. Silməramlı qüvvələr bir növ həddini aşıblar. Çünki o separatçı qüvvələrə onlar dəstək verirlər. Ona görə də belə hadisələr baş verir. Həm bayraq yandırırlar, həm orada nə bilim, əlavə postlar qururlar. Yəni bir cəmiyyət olaraq hamı etiraz eləməlidir. Çıxıb bir mətbuatda, ondan sonra cəmiyyətin içində, yəni bir sözlə sözümüz insanlar sözünü deməlidir. Ciddi tədbirlər görməlidir. Bir dəfəmlik yox deməlidir bu məsələyə. Qarabağ Azərbaycan torpağıdır, Xankəndi Azərbaycan torpağıdır. Erməninin orada nə işi var? Erməni ilə Azərbaycan nə vaxta qədər belə yaşamalıdır? Mən ki, provokasiya gəlmək lazımdır öyle 11-də. Mən ki, onlar elədiyi şeyi təkrarlamaq lazımdır. Bu, politik yolda həll olunmalıdır. Xankəndi ermənilərdə nə gəzir ki, bizim bayraqlarımız da orada yandırılsın? İşğalı davam etmək lazım idi, öz torpaqlarımızı qaytarmağı davam etdirmək lazım idi, müharibəni saxlamaq lazım deyildi. Çünki biz də bilirik ki, Qarabağın paytaxtı o vaxtı Xankəndi idi, elə deyil. Oranı biz zəbt eləsəydi, torpaqlarımızı geri qaytarsaydı, bu proses də olmazdı mənə elə gəlir. Erməniləri geç tez yerində oturmalıydı. Şuşanı almaqla bayram eləmək olmaz mənə elə gəlir.